Dostlar, hər vaxtınız xeyir olsun. Böyük Xırdalanda hündür və quru bir ərazidə, metroya gedən marşruta piyada məsafəsində, əla bir yerdə, 3 otaqlı, 1,5 sotda yerləşən şəxsi istifadə üçün tikilmiş həyət evi çəkib sizə təqdim edirəm. Həyətə rahatlıqla 2 avtomobil daxil ola bilir. Sanitar qovşaq və sanuzer həyətdədir. Ayrı-ayrılıqdadır. Burada sanitar qovşaq, burada isə sanuzer, sanuzerin içində də sanitar qovşaq aksesuarları quraşdırılacaq. Geniş sanuzeri tam təmirli, həyətin sizə çəkim. Bir də təqdim edim, üstü navesli belə bir həyəti var. Evin arxa hissəsində də həyət yanı hissəsi var. Bax, geniş həyəti, burada kombin aparatı quraşdırılıb. Çox təsadüf hallarda belə həyətli bacalı bu qiymətli evlər satışa çıxır. Daxil oluruq evin içərisinə doğru, geniş giriş hissəsi. Burada uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı. Evin kombisi çəkilib, hazırda aparat və radiator quraşdırılıb, kondisioner var. Burada isə qonaq otağı, geniş və işıqlı. Burada isə digər bir yataq otağı. Burada isə evimizin mətbəxi. Aboylar ev sahibi tərəfindən yerinə yapışdırılacaq. Təcili satılır. İlkin qiymət 56 min manat. Real alıcıya təbii ki, evə baxdan sonra endirim olunacaqdır. Sizin də satışda eviniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışla nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkür.